izleyicilerim, kanalıma hoş geldiniz. Hoş gördük hamınızı. Bugün size lülə kebabın hazırlanması kaydasını çekip göstereceğim. Çalışacağım ki asan yol olsun ve düzü deyirsiniz ki bu kişi işidir, ama kadınlar da mətbəxdə bəzən lülə kebab hazırlamak istiyor ve ona göre de ben resepti elə götürmüşüm ki həm sobada, həm də ki mangalda, yəni bu reseptlə lülə kebab hazırlaya bilərsiniz. Reseptimiz də belədir. Yəni 1 kilo mal əti yağlı olmalıdır. Yarım kilo quyruq və 200 gram döş əti. Bunların hamısı əvvəlcədən mən ət çəkən maşından çəkmişəm, keçirtmişəm və onları qarışdırmağa başlayacağım. Zövqə görə duz istiot vuracağım. Bir de bir şərti deyim ki sizə, əti çəkməmişdən qabaq heç bir soyuducuda qoymuruq. Yəni təzə tər ət olmalıdır və soğanı isə xırda-xırda doğramalıyıq. Ət çəkən maşından çəkməməliyik ki bizim hazırladığımız lülə şişdə qalsın. Yəni şişdən sürüşüb düşməsin. Zövqə görə istiotumuzu, duzumuzu, eyni zamanda xırda-xırda doğradığımız soğanı da əlavə edib qarışdırırıq. Yaxşı-yaxşı qarışdırırıq. Tam qarışdırdıqdan sonra, indi mən sizə göstərəcəyəm, əti padnosa çırpacağıq ki, bir-birini yaxşı, daha yaxşı tutsun. Çalışmalısınız ki, ət daha yaxşı qarışsın. Görə deyirlər ki, lülə kebab kişi işidir. Amma qadınlar da düşünürəm ki, öhdəsindən gələcəkdir. Biz indi əti hissələrə bölürük. Belə böyük küftələr şəklində hissələrə bölürük ki, şişə keçirdəndə bizə asan olsun. Əvvəldən qeyd elədiyim kimi, mən çox vaxtı sobada pişirirəm. İndi isə həm soba üçün, həm də mangal üçün ayıracağım. Və hər ikisini sizə göstərib nümayiş etdirəcəm. Biz indi bəzilərini sobada, bəzilərini isə mangalda pişirib, sizə servis edib göstərəcəm. Lülə kebabımız hazırdır. Həm sobada, həm də mangalda olan lülələri pişmiş halda sizə çəkib göstərirəm. Afiyetlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.